aprelin 16-sında axşam saatlarından başlayaraq cənub bölgəsinə yağan leysan xarakterli yağışdan daha çox ziyan çəkən Leriş rayonunda hazırda fəsadların aradan qaldırılması istiqamətində tədbirlərə başlanılıb. Leriş rayon Fövqəladə Hallar Komissiyasının sədri Habil Məlikovun verdiyi məlumata görə bu günədək 30-a yaxın kənd sakini onlara dəymiş ziyanla bağlı müraciət edib. Ayrı-ayrı vətəndaşlara məxsus 50-dən artıq iri və xırdabuynuzlu heyvanı, ev quşlarını, ona yaxın piyada və kənd arası körpünü, 4 turizm obyektinə məxsus kateciləri, sel suları yuyaraq aparıb. Bundan başqa hektarlarla əkin sahəsi yararsız vəziyyətə düşüb. Bunlarla bağlı Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Qeyd edək ki, güclü yağış səbəbindən rayon ərazisindən axan çayların məcrasından çıxması selə səbəb olmuşdu və sel suları əsasən rayonun Vizəzəmin və Şingədilan ərazi vahidliyinə daxil olan kəndlərin sakinlərinə ziyan vurmuşdu.